Gözel sənətkarımız, gözel kardeşimiz, zurnanın, balabanın ustası. Allah canını sağ eləsin. Ondan ölür Sabit müəllim, bizim gözel sənətçimiz, gözel Azərbaycanımızın bizim hazırdakı təmsil edən zurna balaban alətlərinin. Xeyir olsun inşallah. Sağ ol Cavit müəllim. Sağ ol qardaş. Sağ ol. Allah köməyində dostum. Allah xeyir eləsin. Dostlara, qardaşlara məsləhəti, kimə zurna, balaban. Cavit qardaşımıza müraciət edə bilər. Müştür, klarnet. Ürəyindən keçər. Yaxşı alət istəyən müəllim yanına buyurub gələ bilər. Xeyir olsun. Qafqazın da yeni aləti. Yox, boşdur oradan deyəsən. Yox, burada. İnşallah, xeyir olsun. Mən əziz dostlarıma deyim ki, mən ilk dəfə Cavid müəllim yanına gələndə başqa bir zurna gətirmişdim. Cavid müəllim zurna mənə düzəltdi. Mən o zurnanı çox əyri barmaqlarla ifa edə bilmədim. Çünki mənə Cavid müəllim söz dedi ki, sən qoçaqsan ki, bu əyri zurnu yana sən öz barmaqların əyri formada öyrədirsən. Düzgün aləti götürdün. O gün də işimiz düzgün yedi. Gözdə. Allah sənin sağ eləsin Cavid müəllimə. Neçə ildi ki, həmən kişinin ustasıdır. Bu ustanın elə olsun. Vaxtı bu axmaq ermənilər onu bizim millətin səhv düzəlmişlər. Bəli, mən onlar demək istəyirdim. Sən əziyyət çəkirdin onda. Sən indi bu alətdə sonra, o təzə alətdə, yaxşı alətdə əziyyət çəkirdin. Sonra yerandın o alətdə, gördün ki, alət nəfər oldu. Sağ olun. Xeyir olsun, elə əlin də düşəri oldu. Cavid müəllimin əli də düşəridir. Onu da bilsinlər ki, Cavid müəllimin əli çox düşərlidir, çox uğurludur. Elə də ki, bu zonadan sonra mən çox uğur qazandım. Cavid qardaşlar, bəni dünya Azərbaycanlılar mənim tanıdı. Sağ olsunlar, təşəkkür edirəm hər birinə. Sağ olun, var olun. Sağ olun, Cavid müəllim. Çünki işte, təbii ki, təbiz qardaşım, Allah canını sağ eləsin. Allah ömür versin. Sağ olun, sizlərlə bir yerdə, sağ olun.